Ümidə xəstəxanasına gəlmisiniz, təcil yardım gətirmisiniz, söz gətirmisiniz uşağa. Mən yanvar ayının nəsəsində gəlmişik, 26-sı gəlmişik bu balnisaya göndərişlə. Qubar ayının 2-ci qeyd kəndindən. Uşağı qabul ediblər, uşağın diagnozu bir kurs müalicə olandan sonra 21 gün müddətində bu uşağın bütün analizlərini mən hamısı özünə klinikada öz cümlü xərcini çəkmişəm. Axırda da mənə cuman ki, dedilər ki, bu uşaq cərrahi olmalıdır. Mən bunları çıxışdırdıca, mən rayona zəng elədək ki, mən gəldim ki, sırasını ki, uşağı aparat cərrahi eləyəcəklər. Sonra mənə də qayıtıbdılar ki, uşaqda cərrahi iş yoxdur. Mən qayıtıb getdim rayona. İkinci dəfədə 10 gündən sonra gəldim, yenə mənə qabul elədilər. Yəni 10 gün bu uşağı burada o aparata, bu aparata müəyyən analizləri göndərdilər. Mən də gedib hamısını cibimin xərcinə çəkdim, gəldim. Dünən də təcili yardım uşağı gətirdi xəstəxanaya, sözünüz gətirdi. Vəziyyəti yaxşı olmadığı üçün götürdü, gəldiniz o müddət. Bəs həkimlər niyə qəbul etmirlər, hansı səbəbi göstərirlər? Bu uşağın elə bir ki, bidrobunu artır, sarılığı artır. Hansı xəstəxanaya gedirsən, deyir, OMED-yə gedir. OMED dedi ki, biz əlimizdə gələn şey yoxdur, uşaq öləcək, apar. Amma biz... Güyəmiş bunlar hər şey eləyiblər, hər müalicəsini eləyiblər. Verdilər qoltuğumuza ki, gedin də, sizin müalicəsi bu qədərdir. Qəbul edirlər bizi, Allah verdi mənim, qəbul edirlər. Yəni, təcil yardım gətirib uşağa bura təhvil verəndə, bunlar niyə qəbul etmədilər, səbəb nə göstərir? Qəbul eləsə də, eləsə də. Mənə uşağımı qəsir açıb, uşağımı qəbul edin. Evladını qəbul edinlər, baxın o müdiyə, baxın, baxın o müdiyə barizəsi. Evladını mənə qəbul edinlər. Həkim Allah verməm, evladını qəbul edinlər. Niyə görə qəbul edinlər, səbəb nədir? Səbəb bu uşağın malcəsi yoxdur. Siz kimsiniz, özünüzü təqdim edirsiniz, siz deyə gedin. Allah uşağıma ölüm diagnozu qoyublar. Allah verdi mənə, mənə uşağıma ölüm diagnozu qoyulub. Hansı həkim ki, hansı həkim ki? Valideynə deyə bilər ki, sənin uşağına 2 ay müddəti qalır. Öləcək. 2 ay müddəti qalır. Deyə bilərmi, hər hansı həkim? Laf öyrə ölməlidir. Sən axı bir valideyn olmaz, həkim, onu qalacaq kənar yerə. Mən onun valideynəyəm, mən burada olmamışam. O da əsəbli uşaqdır. Yığıb uşağını da alıb gəlir. Gəlmiş ondan sonra cərrahiyyə. Cərrahi yoxuyub uşağı tezdən papterinli. Heç bunların verdiyi diagnozla ATN-in Azərbaycan Dövlət Universitetinin cərrahi şöbəsi verdiyi diagnoz düz gəlmir. Bu uşaqda heç bir şey yoxdur. Heç bir, hər şey var, ütküsəs də var, cigəri də var. Bunu qoyulmaq yoxdur, uşaq olacaq. Cərrahi malicə yoxdur bunda. Buna ancaq dərin malicə lazımdır. Bunları qabul edəmirlər. Qalmış o yunda kesə. Mənim qabul edəmir bizi, Allah razı qabul edəmir. Yəni bu uşağın bu günlərə, başına hər hansısa bir hadisə gəlsə, vəziyyətin bu vəziyyətdə. Sorumluluğun kim daşır? O bir həkim olaraq məsuliyyəti daşımalıdır. Əlbəttə ki, banlisanın rəhbəri. Mən elə 2-3 banlisaya skor mənə əksəm aparıb qara-qaraya banlisadan. Onlar bütün məlumatı alanda mənə qabul edəmədilər. Dedilər ki, birinci qabulun sənin odur, o banlisada o baxmalıdır. Mən də bura gəlmirəm, mən də buradan... Qorxuram mən burada qalmaqdan. Niyə? Çünki mən uşağıma, halbuki bu uşağın malcıya ilə ehtiyacı var. Bu uşağın malcısı yoxdur, apar evə öləcək. Bugün bir saat bunlar ömədik, bu uşağı əməliyyat eləyəcək, əməliyyat eləmir. Bir saat da gəldik, uşaq öləcək, apar əməliyyat lazım deyil. Özəm, mənə bilirsə necə verir? Git hara gəlsən, şikayət elə. Bu deyil, xaldı doktor. Sənin pulun var, mənim qulum var. Özərəm o, boğazı taram, özərəm. 600 çözüm var, mən özəm, mənə yesəm, bəsəm da olacaq. Yəni, düşünün, bu verməliyinizə görə sizin uşağınızı öldürür. Bəli, deyirlər ki, kimi şikayət edin, bizi deyil. Bizim malcısı yoxdur bu uşağın. Xalbı, uşağın malcısı var. Kimin? Kimin malcısı? Sizli bir şey yoxdur. Bir şey yoxdur ki, onunla qışqıra bilməz. Sən mənə yerim olsam, məndən də şeyri olar. Bəy, siz suallarına cavab verin. Bax, indi hal-hazırda neçə saat ümidiyyənin qarşısında gözləyirsiniz? 2 saatdan yuxarıdır. Uşağınız bu vəziyyətdə də qəbul edir. Sol vermək istəyirəm onlara, bax, bircə sol vermək istəyirəm. Mənə dedi ki, çıx orada aşağıda gözlə gəlirəm deyə. Elə bir ki, mənə bu diagnoz qoyulur. Bu kişi dedi ki, Allah verdi mənim köldə gözlə. Gəlmədi, çağırdım, nömrəsini istədim, vermədilər. Elə bir ki, qardaşım, mənə deyir ki, bu uşağın malicəsi yoxdur. Bu uşaq yaşamayacaq. Uşağın anası. Bəli, uşağın Aviyyəf Sultanın anasıyam. Uşağım da bax qardaş, bax bu vəziyyətdədir, saf sarıdır, rəngi, razi, hər şey. Bax qardaşım, mənə deyir ki, bu uşaq əməliyyatlı deyil, malcısı da yoxdur, uşaq öləcək, açıq aydın. Amma mən başqa bir dövr, mən Mehriban xanımın göstərişi ilə, sığortanın göstərişi ilə tip üniversitetinə gitmişəm, ATU-ya gitmişəm.
Orada ATU'da, halbuki dövlət qazıqansıdır. ATU'da belə deyib ki, bu uşaq əməliyyatlıq deyil. Siz də niyə bu əməliyyat salmaq istəyirsiniz? Əməliyyat iş yoxdur. Ödü var, öd yolları var. Qaraciyyə problemi var uşağın burası. Uşağa ciddi müalicə lazım. Əgər müalicə olsa, uşağa yaşamaq şansı var. Deyir ki, get xanım, get OMED'ye dövlət qazıqansıdır. OMED'de məni qabul eləmirlər, bu uşaq öləcəyinə müalicə yazım mən bunu? Başqa qazıqına gedirəm. Halbuki ki, mənim dünənləri Azdan Tibb Respublika Universitetində deyiblər uşağın maldırsı var. Hansı kim öldürür? Bu baba, əlimdə hər bir sənədim var. Allah verdi, evladım öləcək. Halbuki doktor evladım öləcək. Bəli, siz kimsiniz, özünüzü təqdim edirsiniz də? Mən Axranlar rəisiyəm. Burada baş həkimimiz zəhmətinizi bildirə bilərsiniz. Kanalınız televiziyasından hal-hazırda da canlı yayın gedir. Bildirə bilərsiniz, uşağı niyə qədər qəbul etmirlər, səbəb nədir? Bura dövlət xəstəxanasıdır. Özlərinə, siz uşağınız burada yatmırdı. Allah verdi, mənim çağırdım. Dedin ki, çıx, çoldu gözlə. Bu uşaq bu günlər niyə görə xəstəxanaya qəbul olunmuyor? Hansı səbəb, hansı əsas? Yəni, baş həkim çağırın, suallarınızı cavablandırsın. Yəni, bu xəstə uşaqdır, dövlət xəstəxanasıdır bura. Və həkimin də borcudur, vəzifəsidir ki, xəstəni qəbul etsin. Etməmə səbəbi nədir? Xəstəni qəbul edib, xəstə bir ay yatıb burada. Xəstəni təhriz ediblər burada. Həkimin elədi, malıca, mən qan eləmir. Mən qan eləmir. Mən evlad, ölüm imdadı bağlıyorum. Ölüm imdadı verim. Həkimin deyir ki, ölmək, uşaq öləcək. Sən evlad, o sözsə, bu mənəsə qəbul edərsən. Həkimin gücü onda başqa yerdə malıca eləsin. Gərək tutma, qadır. Eləmirlər, malcı eləmirlər. Mən özüm qol çəkib çıxmışam, baba, bu xəstəxana qol çəkib çıxmışam ki. Gəlin, mənə fəhat edin ki, uşaq öləcək. Mən inanmışam həkimlərə. Heç bir bitkisindən şikayətim yoxdur deyə qol çəkmişəm mən buradan çıxanda. Amma mən ATU-ya getdim, əlimdə sənədim var ki, uşağın malcısı var, ana, malcısı var, uşağın ölməyəcək, yaşayacaq. İndi görürəm ki, gidib başqa bir həkimə malcı alım. Heç bir həkim məni qəbul eləmir. Azərbaycanın bütün Bakı hər bir yeri gəzmişəm. İmini deyir ki, OMED gələn bir uşağın malcısı yoxdur. Başa düşmürəm, mən hara gedim? Mən bir ana kimi deyirəm, uşağımı hara aparım, aparmayın bəlkə ölçün, niyə? Bütün Azərbaycanın xəstəxanası bu uşağı qəbul eləmir. Deyir ki, OMED-in xəstəsi sən. OMED-də də uşağın alacaq yoxdur. Mən necə yetim qalardım burada? Nədəllər bu? Sənə də, diaqnoz. Uşağın diaqnozuna güyəmiş ancaq bu OMED-yə girmədən. Mən də OMED-yə gəlmək istəmirdim ki, mənə uşağımı düzgün malıcı olunmadı. Mənim uşağımı yarımçıq yola saldılar. Tən alacaq hamısı özəllərdə verilir. 3000-dən yuxarı xərcim çıxır. Bax, bütün özəl banisələr hamısı. OMED-dən göndərmişlər. OMED-dən göndərib, bəli. Xaldı doktor göndərib, Nigar doktor göndərib. Hamısı özəlləridir. 300 manat MRT eləmişəm. Həyat klinikasında 300 manat MRT elətdirmişəm uşağımı. Hamısını buradan göndəriblər. Burada da deyirlər, bizdə belə şey yoxdur. Bunlar bana çıxın mənim. Uşağın, ilk dəfə Nigar xanım uşağı 2 aylığında uzeyə saldı da. Dedilər ki, uşağın ödü görünmür. Uşağın ödü görünmür, sonra 12 saat uşağı aç saxladılar, ödü göründü. Ay şükür Allah'a ödü göründü. Hə, 3 kızı mənə evə yola saldılar. Bu belə keçdi. Ondan sonra 2 gün mən bura gəldim, uşaq ödü yoxdur, ödü yoxdur, ödü yoxdur. Dedim, var, görmüşəm, həkim deyir, eşitmişəm. Yox, yoxdur. Mənə göndərdi başqa bir xəstəxanaya, başqa bir xəstəxanaya 45 manat verib. Uzeyə girdim. Orada dedilər ki, uşağa ödü var. Va, uşağı, öd yolları var. Ödü də var. Öd yollarında heç bir problem də yoxdur. Amma ümid edirdi ki, sizin uşaqda ödü yoxdur, əməliyyat olunmalıdır. Əməliyyat üçün sizdən pul istədilərmi? Bəli. Məndən 12 min xəp pul istədi. Allah verdi, mənim kaldı orada. 12 min dedi 12 min var, xaricdən çıxacaq əməliyyata. Bəli. Sordular ki, əməliyyat yox, yox, əməliyyat şansı yoxdur. Daldan deyə əməliyyatlıq deyir, öləcək uşaq. O da ki, niyə görsədi? Burada məndən palata pulu istədilər 25 manat. Şöbə müdür? Məndə imkanım yox idi. Mən də getdim işgahətdən ki, məndən 25 manat şöbə pulu istəyirlər burada. Bu da səndə ki, pulu istəyirlər. Neysə, pul verməm sənə damabcım. İkinci səhər gələndə, mən də acıbını qayıtıb gələndə, Allah fəyət, mən bildiyim, acıb pulum yoxdur. Uşağımı olacaq, atdı qırğa çölə atdı. Pulum yoxdur, bir də kəsib oğlanan düşməyəcəm. Qonşumdan, qonum qonşumdan 5 manat, 10 manat. Allahım olsun, dostanışımdan. 10 manat, 5 manat pul yığıb gətirmişəm, ancaq burada yiyirdim, ancaq burada yiyirdim. Həkim səhlənin çarlığından şikayət etdiyinizə görə, ona görə də sizin uşaqlarınızı, baxın, siz işimizi görün, bizə narahat eləməyin. Sizin narahat eləməyəcəndən ki, damaq gəyib keçirdə bu var. Hal-hazırda da qəbul edin. Baxın, vətəndaş uşağın gətirib xəstədir və həkimdən tələb edib qəbul etsin. Yaxınlaşın, qəbul uşağınızı, yaxınlaşın. Mən qorxuram, hə, buranda, yatırmazsam. Xaş edirəm sizdən. Uşağımın malcası var. Mən tələb elədiyim şey,
uşağımın malicesi var. Uşağım niye ölmelidir? Bu bir böyüyüm, vətəni koruyan bir əsker olacak inşallah. Niye ölmelidir? Hamının keşiği qulluğunda duracağım mənim oğlum inşallah. Mənim tələbim odur ki, bir körpənin malicesi var. Niye bu xəstəxanada elə bir kağız evləmir ki? Heç bir həkim axşamı qabul eləmir. Bu hansı haqqı hüquqa sıxar? Kimə şikayet edeyim mən? Mehriban xanım fonduna müraciət elədim. Məktub yazdım, kömək eləyin mənə. Məni sığortaya yönləndirdilər. Oradan uşağımın lazım edildi. Cərrahi şöbəsinə göndərdilər. Bir nömrə Bakı Üniversitesinin cərrahi şöbəsi. Ramiz doktor. Ramiz doktor. Dünən orada yoxlanışda olmuş. Ama acı alındı. Hamısından. Uzeye salındı. Uşağın ödü var, öd yolları var. Qara ciyar problem var uşağın. Bilirubini artır, sarılığı artır. Buyur, ya deyik gedin, həkim tapın. Güclü həkim tapın, uşağın malıcı olsun. Gedirəm mən də bütün həsəxanlar gəzirəm. İçəri salırlar ki, gəlin oturun. Elə ki, biləndə ki, Omedi araşdırırlar bizi ki, Abiyev Sultan. Deyirlər, xanım, onu da yazılır. Yox, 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 Omedi xəssiz, xəstəxanada olmalısınız siz. Axı, mən Omedi uşağımı alıcı eləyə almıram. Niyə qalın mən Omedi də? Öldürüm uşağımı. Mən kimdən tələb eləyim bu uşağı haqqım? Kimdən? Hal-hazırda uşağın səhhəti necədir, vəziyyəti necədir? Buyduğum artır, sarılığı artır. Mən bilmirəm neyiniyim. Heç bir həkimi gedə bilmirəm. Normal deyil, anormal deyil, normal deyil. Heç kimi malıcı sağlam bilmirəm mən. Bu xəstəxanada bax o mədədə həkim yoxdur. Elə belə yoxdur, qardaş, yoxdur. Heç kim bura övlad gətirməsin. O mədədə həkim yoxdur. Allah kömək etsin məhəmmət. Yoxdur burada həkim. İlham bəy, İlham Əliyə cənablarına. Fikir gül kimi xəstəxana ki, kasıb insanlar gəlsin. Uşağın yaşatsın, sağalsın, ölməsin. Ola Mehriban xanımın, İlham Əliyev cənablarının bundan xəbəri yoxdur bəlkə də. Gəlib onu dövdükdüyü, əziyyət çəkib bu cür bina yaratdı xəstəxanada. Necə insanlar məhsiz eləyirlər, insan aparışları. Mən istəmirəm burada. İstəmirəm, mən nə istəyirsiniz? İstəmirəm də Allah rəzi, mən istəmirəm. Bu qoşunda burada nə görsünüz? Heç kəsirəm, ona görə mən bir abanı sizə düşə bilməmişəm. Allah verdi görə, Allah verdi məllim. Allah verdi məllim, sənin uşağın qabağını kəsib ki, heç bir balnisi yaparma. Heç bir balnisi yaparma. Deyirəm, gedək həkim yanına, qəbul eləsin. Deyirsən, mən istəmirəm. Və sizə nə istəyirsiniz? İndi nəyə çağırdınız? Bu söhbətə qulaq çağırdınız. Yox, elə həmişə də həkim deyir. Bunlar deyirlər ki, şeydir, gəlib balnisiya. O həkim deyirsən, yox. Bu həkim deyirsən, yox. Hansı halda yatmaq istəyirsən? Həkim də, baş həkim də qəbul eləyib, Allah verir, doktor da qəbul eləyib. Tüm malicəsinə də baxıblar. Bəli, niyə eləmirlər? Eləyirlər. Əzizləyicilər, hal-hazırda Ümidi xəstəxanasının qarşısındayıq. Ailə etiraz eləyirdi ki, uşağımızı bura xəstəxanaya gətirdikdə onun əməliyyatı üçün 12 min manat pul istəmişlər. Biz o pulu vermədikdə sizin uşağınız öləcək deyə çıxartmışlar. Daha sonra tibb universitetində uşağı yoxlatdıqda onun əməliyyat yox, Ümidi xəstəxanasında güclü müalicə olsa yaşayacağını bildirmişlər və ailə bugün səhər saatlarının Ümidi xəstəxanasının qarşısında həkimlərin onun uşaqlarını qəbul etməsini gözləyirdi. Bir çəkiliş etdikdən sonra ailə və uşaqların hal-hazırda baş həkim qəbul edəcək adı ilə xəstəxananın daxilini saldılar.